İndi İmam Hümeyni nə deyir? İmam Hümeyni nə deyir? Bu 4 məzhəbin imamı nə deyir? Ki çolmasa kitablarınızı gedin oxuyun. Şərhlərə baxın, alimlərin rəyinə baxın. Görürsə, əgər sizdə varsa bu məsələni qaldırmayın. Kiməsə zəif rgb onun səsin yazmayın. Veyə fotdadakı internetdən müəyyən rolliklər düzəldib, uşağın səsinə qoyur, şəkilin qoyur. Utanmır. Kiminsə uşağının şə şəkilin götürür, qoyur ora. Qiyamət gününə nə cavab verəcəksən? Sənin nə haqqın var ki, bu mövzuya sənin vilayətün olmayan uşağın şəkilini qoyursan? Sənə kim ixtiyar verir? Hansı məzhəbdə icazə verilir ki, Həmen bu vəhabiyə götürsün birinin uşağının şəkilin hər hansı bir qardaşa zəng vurulmuş kadrda orada qoysun. Qiyamət günə Allah'a nə cavab verəcəksən sən? Necə təkbir ötürəhram dib namaza girir bu? Necə halallıq alacaq? Mən başa salım. Cemahatın qızının şəkilin götürül qoyulur. Kim ixtiyar veribsə Bunu unutmasın. Qiyamət günü həmin o şəxsin, o səsləri yazan bir nəfər özünə ki peşə götürüb onun vəziyyəti buna görə ağır olacaq. Cemaatının qızının şəkilin və Cavidin, səsin qoyuluar. Şeyx Cabidin səsin yaz. Ola bilsin halal eləyim, ola bilsin də halal eləyim. Ola bilər isə izmendlər halallıq almaq lazımdır. Necə fikirləşir, fikirləşsə. Amma o uşağın şəklinin ora qoyulmasına ki, qardaşlarımızın səsin yazırlar, şəkil qoyurlar, elə bilər ki, şəriətə əməl eləyir. Böyük günah edir. Məsləhətim belədir ki, o şəkilləri yığışdır, səs qalsın, eybi yoxdur. Fikrində düz eləyirsənsə qoy qalsın. Amma cəmaətinin qızının, gəlinin şəklini ora qoymayın. Bu o qardaşsın bir tənbih idi ki unutmasın. Deməli qaidiruq mövzusu. Dörd məzhəbən dördündə də südəməm qız uşağı hərə verməyin heç bir müşküli yoxdur.